Azərbaycan dili və beyin. Nə əlaqə? Maraqlıdır. Doğrudan, beyin və Azərbaycan dili. Bax, avtomatik vərdişlər. Amma sizi inandırım ki, mənim bu yerə gəlib çıxmağımda beyin qədər ikinci vacib məsələ bax, bu kitab olub. Azərbaycan dili dərsliyi deyil, sadəcə Sübhan müəllimə təşəkkür edirəm o kitabı mənə verdiyi üçün. Bəli, çünki bizim bütün həqiqət bildiyimiz hər şey, bu arada bir haşiyə çıxım. Storydə videolara baxıb bəzən yazırlar ki, qardaş bunun bütün versiyası haradadır. Onun üstündən belə toxunursan, açılıb baxırsan. Sadəcə bir dənə videonun üstündən toxunmaq lazımdır. Bəli, bizim bugün və bu dünyada həqiqət bildiyimiz, həqiqət saydığımız hər şey dil və məntiq üzərindən qurulur. Bəli, yəni dilin, sözün olduğu bir şey üzərindən bizim beynimiz biz üçün bir reallıq formalaşdırır. Vəssalam, yoxdur. 2 il öncə bu aydınlanma yoluna, həqiqət axtarışına çıxanda Sinan Cananın elektron postasına məktub yazdım. Həqiqət axtarıram, mənə istiqamət verin, zəhmət olmasa. O mənə dedi ki, təbiəti müşahidə elə, bir də bu kitabın müəllifi Sinan Canan, çox hörmət elədim şəxs və bir də dedi sözün etimologiyasını öyrən. Vəssalam, həqiqətə gedən, aparan ən düz yol. Bəli, söz və məntiq üzərindən bir reallıq formalaşdıran beyin. Bugün sübut üçün deyirəm və Afrikada, Namibiya səhrasında bir xalq yaşayır. Araşdırıblar ki, bu xalqın dilində mavi sözü yoxdur. Və mavi sözü olmadığına görə onlar ümumiyyətlə mavi rəngi görmürlər. Əvəzində yaşılın bir neçə çaları var. Mən hər şey söz və məntiqin üzərindəndir. Yəni, sözü o tərəfə keçə bilməyən bir dünyada mənim xalqım, mənim qardaşlarım bir frekansda bir ərəb mahnısını qoyub o hansı ki beyni işləyir və Allah özü bunu demiş, Allahın hətta Allahın əmri deyib baş kəsirlər. Yazıldılar və yaxud da bu birisi, ya Hüseyin, qardaşım deyib az qala, sən nə bilim, ürəyim ağrır, inansız olaraq ürəyim ağrır. Halbuki hər şey beyindən kənarda heç nə yoxdur. Heç bir şey yoxdur, sadəcə ora bir söz yaz, Allah yazdım və salam. Söz yazılıb, qutardı get. Söz yazılırsa, ona bir tərif verilirsə, beyin onu özü bir hekayə uydurur. Sübut istəyirsiniz, deyim də sizə. Bax, Zorvital, Kramatu, Lefrinka, nə başa düşürsünüz? Nədir bunlar? Bunlar nədir? Bu sözlərin mənası nədir? Bu sözlər bilirsiniz nədir? Əslində heç nə. Necə ki, məsələn deyil, 80-cı ildə gəlib desəydilər ki, iPhone, çaş-baş qalacaqdır. Bu elə sadəcə sözdür. Belə vəziyyətlərdə, bax, hansı ki, indi bunu dedim mən, bax, Zorvital, Kramatu, Lefrinka kimi söz. Bu, belə vəziyyətdə beyin bu sözlərin mənası olmadığına görə beyin onları başa düşmür. Beyin sadəcə səs kimi qəbul eləyir, amma beyin yenə də işləyir. Beyin belə vəziyyətdə düşünür. Bu hansı dilə bənzəyir, araşdırma aparır. Bəlkə mənası var, sadəcə mən bilmirəm. Beyin bu cür araşdırmalar apar. Harada eşitmişəm görəsən. Yəni, beyin tam boş qalmır. Yenə analiz edir. Tam anlaya bilmədiyi bir şey, beynin ən çox çətinlik çəkdiyi şeylər bunlardır. Paradokslar, məntiqi ziddiyyətlər. Məsələn, belə bir cümlə. Bu cümlə yalandır. Beyin çaşır. Çünki əgər doğrudursa, yalandır. Əgər yalandırsa, doğrudur. Bu cür şeylər beynin məntiq sistemini kilitləyir. Bir sözlə, beyin mənası olmayan sözü anlamaz. Amma təkrarlanan mənasız söz belə şuur altına təsir edə bilər. Başa düşdünüz? Bax, son olaraq, beyin mənası olmayan sözü anlaya bilməz. Yəni, yeni eşitdiyin, bax, onun səndə heç bir informasiyası yoxdursa, onu anlamır. Mənası olmayan sözü anlamır. Məna verə bilmədiyi bir şeyi anlamır. Amma təkrarlanan bir sözü, adi bir söz şuur altına çox ciddi təsir edir. Bəli, yəni ki, məsələn, bu günləri Allaha min bir tərif verən, cənnətdə bir huri, mələk, yer, yurt hazırlayan bir qardaşa sual versən ki, Zorvital nədir? Çaşır qalır. Və Allahın adından hökm eləyir, bu birisini səhv çıxardır. Qardaşım, sən Allahın dininə qarşı çıxıb deyib, iddialar irəli sürür. Deyirsən ki, qardaşım, yaxşı, başa düşdük. Heç nədir? Beyin heç sözünə anlam verə bilmir. Bəli, deyirlər ki, məsələn, Big Bang nəzəriyyəsi var. Bir heçlikdən yaranır. O heçlik nədir?
Beyin ona anlam verə bilmir. Yəni bir yoxluqdan da, bir məkanın, zamanın, heç bir şeyin olmadığı bir yer. Beyin ona anlamır. İndi bir də bəs deyir ki, hər şeyi yaradan Allah. Ya bu heçliyi yaxşı. Sənin bu beynin başa düşmür. Heç nədir? Sən Allah nətə başa düşürsən qardaşım. Allah qoydun o yana, heçliyi qoydun o yana, gəldin Hüseynindən ötürü az qalırsan ki, tapdalayasan cəmaatı. Qardaş, bir dəfə həyat yaşamalısan, bir özünü araşdır, gör sən kimsən. Hüseynə Allah'a canı fəda elədin, sənin heç onlardan xəbərin yoxdur, yazıblar, buraya yazıblar. Bir gör oraya nə yazıblar, bir sən özün kimsən, bir özünü sorğula da qardaş. Bəli, dil və məntiqdən o tərəfə keçə bilməyən bir həqiqət içində yaşayırıq. Yəni, bildiyin həqiqət, hər şey sadəcə beyinə yazılmış informasiyadan başqa bir şey deyil. Bax, sadəcə bir şey. Bu yox idi. Çıxıb Samsung S10 məsələn Plus. Adı var. Şaşırsan, nədir bu? Adı yazılır, informasiya. Sonra nə vaxtsa bu Azərbaycana gəlib çıxır. Məsələn, Tesla telefonu çıxıb. Kimin təsəvvürü var? İndi reklamda zətdə görmə Tesla. Tesla telefon var, Tesla telefon. Sözü yazılır, heç nə yoxdur. Beyin boşdur, heç təsəvvür yoxdur. Gələcək çıxacaq, o da belə. Və bu iş orasındadır ki, gəlib çıxmayan, amma həqiqət olaraq yazılmış minlərlə söz var ki, biz onun uğrunda baş kəsirik. Allahu Ekber. Bəli, sadəcə söz var, öz yoxdur. Bu qədər bir yalanın içində həqiqət axtarırıq. Gülün, bəli.